Artıq isti yay günlərini arxada qoymuşuq. İndi payız və qış mövsümü bizi gözləyir. Bəs görəsən, bu mövsümdə nələr dəbdə olacaq? Hansı rəng geyimlər üstünlük təşkil edəcək? Məşhur modelyer, əməkdar incəsənət xadimi Fəxriyə Xələfova bütün bu suallara cavab verib. Payız və qış mövsümü öz tendensiyaları ilə çox maraqlıdır. Ona görə ki, hər yeni mövsümdə dərd tərəfindən yeni ideyalar təklif olunur. Təbii ki, artıq istifadə etdiyimiz stillər çərçivəsində payız və qış mövsümü üçün has olan klassik stillər, avantgard stillər və ümumiyyətcə payız mövsümünün öz əsas geyim təyinatlarından həm işçilik, həm də ki, konfor təşkil edən geyim növlərinin bir növ yeniləşməsi müşahidə olunur. Rənglərə gəldikdə isə payız-qış mövsümündə daha çox tünd rənglərə üstünlük verilirdisə, bu mövsüm onlara açıq rənglərdə əlavə olunacaq və qadın geyimlərində çiçəkli motivlər dəbdə olacaq. Bu qalın parçadan tikilən ətəklərdə və pencəklərdə də özünü biruzə verəcək. Çünki bu cür parçalar geyimi həm maraqlı və romantik edir, həm də yüksək əhval-ruhiyyə yaradır. Biz görəcəyik ki, rənglərdə dəyişiklik var. Məsəl üçün, alışdığımız kostyum tipli geyimlər daha da əlvan rənglərdən təqdim olunublar kolleksiyalarda. Zümrüdü rəng, dəniz dalğası rəngi, çəhrayı rəngin bir ton, bir çox tonları, bənövşəyi ton çox aktual olacaqdır. Məsəl üçün, istifadə etdiyimiz bluzların çoxu bənövşəyi və zümrüd rəngindədir. Və hər hansısa bir klasik pencək şalvarla və pencək ətəklə çox maraqlı görsənəcəkdir. Qara rəngi isə öz aktuallığını saxlayacaq. Bu rəng özünü daha çox ətəklərdə, şalvarlarda göstərəcək. Mövsümdə ənənəvi klassikaya avantgard detallar əlavə olunacaq. Belə ki, üst geyimlərində, paltolarda, plaşlarda, pencəklərdə yaxaların həcmi daha böyük, bucaqları isə daha avantgard şəkildə təqdim olunacaq. Cib qablarının forması da eyni olacaq. Ümumiyyətlə, bu mövsüm üst geyimlərində dəmir aksesuarlar daha aktualdır. Həm paltonun, həm plaşın, həm pencəyin üstündən kəmərin istifadəsi dəb halını alacaq. Bu kəmərlər böyük həcimli və metal işləməli olarsa, daha yaxşı olar. Folklor sahəsinə aid olan naxış və tikmə növləri də hər zaman olduğu kimi bu ilində payız-qış mövsümündə aktualdır.